Qədim incəsənət sahələrindən biri olan bərikeramika tarix boyu Azərbaycan sənətkarlığında əsas yerlərdən birini tutub. Hazırda bu sahə gənclər tərəfindən davam etdirilir. Üzərində müxtəlif bəri təsvirlər olan keramika məhsulunun ərsə gətirilmə mərhələsi bir neçə hissədən ibarətdir. Boşqab üzərində hər hansı bir dizayn işləmək üçün, onun nəqqaşlığını yerinə yetirmək üçün bizə ilk öncə dizayn lazımdır. O dizaynı hazırlayandan sonra belə bir kağızda trafaret hazırlanır, deşiklərlə lazım olan hissələrdə qoyulur və xüsusi pigment vasitəsilə boşqab üzərinə köçürülür. İlk mərhələ olaraq ağ cildən hazırlanan və artıq bişirilmiş boşqab üzərinə trafaret adlanan xüsusi kağız qoyulur. Kömür tozu vasitəsilə trafaret üzərində olan kompozisiya boşqaba köçürülür. Bu çəkimləri keramika üzərində işləyərkən bəzi texnikalar var. Hansı ki, biz fırça ilə əlimizi bir hərəkəti ilə o yarpaq ləçəyi orada çəkə bilərik və yaxud da ilk öncə konturlarını, kənar xəttlərini qoyub içini doldura bilərik. Yəni, müxtəlif texnikaların asılı olaraq, müxtəlif dizaynın tələb etdiyi, bizdən tələb etdiyinin asılı olaraq biz onları işləyirik. Növbəti mərhələdə şiraltı boya və ya pigment olan xüsusi rəng ilə boşqab rənglənir. Müsahibim qeyd edir ki, bədii keramikada süjet xətti, müxtəlif rənglərin harmoniya təşkil etməsi mühüm amildir. Hər bir məhsul, hər bir dizayn xüsusi individuallıq daşıyır. Çünki hər hansı bir tarixə dayanaraq o işlənilir. Yəni, o dizayn etməmişdən qabaq ilk öncə axtarışlar olunur, hər hansı bir tema seçilir, mövzu qoyulur və onun üzərində o dizayn işlənir. Ona görə də bu işin individuallığı sırf bundan asılıdır. Özündə bir neçə janrı, yaradıcılıq növlərini birləşdirən bu sənət sahəsi öz unikallığı ilə fərqlənir. Əl əməyi hesabına ərsəyə gələn keramika nümunələri bir-birindən fərqli, füsunkar görünüşə malikdir. Bəhram Nəcəfquluzadə, Qurban Hüseynov, Səhər Çağı.